dillerde şeher onkoloji dispanserinde çalışmış. Azerbaycan Rus dillerini mükemmel bilen. Ölçe daxili ve ölçe harici bir neçe kurslarda, seminarlarda ve konferanslarda daim iştirak etmiş. Hazırda Yaşam Tip Mərkəzində çalışan həkim onkoginekolog Könül Hənifəyev ana alqışlarımızla səhnəyə təqdim edirik. Buyursun Könül xanım. Hoş gəlmisiniz. Buyurun Könül xanım. Bir daha alqışlar zəhmət olmasa çox təşəkkür edirəm. Buyurun özünə sözlərinizi bizim Aziz Əliyə çatdırın. Salam deyirəm. Və onu demək istəyirəm ki, hər bir kəs hansı sahədə çalışmasından asılı olmayaraq, onun əməyinə qiymət veriləndə o insan daha həvəslə, daha ürəklə işləmək istəyir. Bugün bu tədbirdə iştirak edən həmkarlarım da bu qəbildən olan insanlardır. Mən də bu hissləri bizdə yaşadan bu tədbirin bütün iştirakçılarına, o cümlədən başda Azərbaycan İnkişaf Mərkəzi sədri Heydər Atayev cənablarına və eyni zamanda Media Management qrupunun rəhbəri Samir İbadov cənablarına və digər təşkilatçılara öz adımdan və yəqin ki sizin adınızdan da siz öz sözlərinizi deyəcəksiniz. Təşəkkürümü bildirirəm və çox sağ olun. Biz də sizə çox sağ olun deyirik. Minnətdarım, buyurun.